Hello students, today's lesson, the weather in England. Salam uşaqlar, bugünkü dərsimiz İngiltərədə hava. Page number 111, səhifə 111. Let's learn the new words. Gəlin yeni sözləri öyrənək. Climate, iqlim. To freeze, donmaq. Pleasant, xoş. Changeable, dəyişkən. Chilly, sərin, soyuq. Hazard, təhlükə. Frequently, tez-tez, sürətlə. Shower, duş, leysan. What is the weather like today? Bugün hava necədir? It's sunny, günəşlidir. It's snowy, qarlıdır. It's cloudy, buludludur. It's windy, küləklidir. It's rainy, yağışlıdır. The weather in England is very changeable. İngiltərədə hava çox dəyişkəndir. The weather changes so frequently that it is difficult to forecast. Hava elə sürətlə dəyişir ki, proqnoz vermək çətin olur. When people meet each other, the weather is a good topic for conversation. İnsanlar bir-biri ilə görüşəndə hava söhbət üçün yaxşı bir mövzu olur. British winters are mild and springs are cool because the winds blow from the Atlantic Ocean. Britaniya qışı mülayim və yazı sərin olur, çünki külək Atlantik okeanından əsir. In spring, sunshine and showers follow each other. Yazda gün işığı və yağış bir-birini izləyir. The temperature grows, the sky becomes blue and the sun grows warmer. Hərarət yüksəlir, səma mavi olur və günəş daha isti olur. Summer is the hottest season in England. Yay İngiltərədə ən isti fəsildir. The days are long and the nights are short and warm. Günlər uzun, gecələr qısa və mülayimdir. It is the time for holidays. Tətil vaxtıdır. People go to the seaside for sunbathing and swimming. İnsanlar günəş vannası qəbul etmək və üzmək üçün dəniz kənarına gedir. Autumn is the season of winds and beautiful sunsets. Payız, küləklər və gözəl gün batma fəslidir. The leaves turn yellow and reddish and fall to the ground. Yarpaqlar sarı və qırmızımtıla çevrilir və yerə tökülür. Sunny weather in September is called golden autumn. Sentyabrda günəşli hava qızıl payız adlanır. In winter it rains and sometimes it snows. Qışda yağış yağır və bəzən qar yağır. It isn't so cold in winter as in our country. Qışda bizim ölkəmizdəki kimi elə soyuq olmur. The rivers in England never freeze. That's why their children go skating very seldom. İngiltərədə çaylar heç vaxt donmur. Ona görə də orada uşaqlar konki sürməyə nadir hallarda gedir. Task 5, tapşırıq 5, match the halves, yarımları birləşdir. The climate of England is changeable and not the same. İngiltərənin iqlimi dəyişkəndir, eyni deyil. Summer season is known as sunbathing. Yay fəsli günəş vannası qəbul etməyinə görə tanınır. September is called golden autumn. Sentyabr qızıl payız adlanır. In England, temperature rises in March and April. İngiltərədə hərarət martda və apreldə yüksəlir. It often rains as showers each day. Hər gün yağış, çox vaxt leysan kimi yağır. In England, a good topic for conversation is weather. İngiltərədə söhbət üçün yaxşı mövzu havadır. Task 6, tapşırıq 6. Write the compound nouns joining the words together. Sözləri birləşdirərək mürəkkəb isimləri yazın. Let's join the words. Gəlin sözləri birləşdirək. Sunbathe, günəş vannası qəbul etmək. Weatherman, synoptic. Rainbow, göy qurşağı. Raincoat, plaj.
Sunset, gün batımı. Now I'm going to say goodbye to you. See you next lessons.